Allah can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qalan əskərlərimizi sağ salamat hamısı öz evinə, eşiyinə qayıtsın. Torpağımızın uğrunda, dövlətin bütövlüyü uğrunda mən qazi olaraq oğlum da həmçinin. Thank you.
əzizlərimizi, yaralılarımızı Allah şəfa versin. Amin. Hər valideyni tezliklə sevindirsin. Qalan qazilərimiz, əskərlərimiz sağ salamat evlərinə qayıtsın. Amin. Ölən şəhidlərimizin valideynlərinə Allah səbir versin. Amin. Və Allah bu yağı düşməni bizim üstümüzdən tezliklə uzaq eləsin. Şükürlər olsun ki, bizim qazilərimiz, şəhidlərimizin sayəsinə bizim Azərbaycanın bütövlüyü bir daha tanındı. Ali Baş Qamandanın əmri ilə şəhidlərin qanı yerdə qalmadı. Şükür Allaha ki, bizim qazilərimiz, döyüşçülərimiz davam elədilər və vətəni bütün ərazi bütövlüyünü işğaldan azad olundu. Allah yenə də prezidentimizə can sağlığı, uzun ömür, yaralı əskərlərimizə, döyüşçülərimizə Allah şəfa versin. Amin. Tezliklə hamı sevinsin, bütün valideynlər necə bizim Nurlan, Zeynalın şükür Allah sağ salamat yenə də həyatda vardılar. Allah bütün valideynlərə səbir və can sağlığı sevinç əta eləsin inşallah. Amin. Amin. Allah Al-Minat Val-Müslimina val-Müslimat Al-Ahyai bilhüm vəl-Anvat Həqq-i Sürətül Mübarəkətül Fəbül-Fat Allahümmə Şəhəm Yələ Məhəmmədə Alhamdulillah, Rabbil Alemin, Ar-Rahman. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah sağ olun.